Milli Məclisdə girənlər olur, o da bir təxribat. Və yenə 5-ci kolon deyilir. Bu 5-ci kolon nədə axıb hamı düşüb onun üstünə? Xoş gəlmişsiniz. Tamaşaçılarımızı salamlayıram. Yəni, bu son günlərin məli gəlir ki, kilid ifadəsi təxribat sözü olmamalıdır. Onu yığışdırın leksikonla. Təxribatı yalnız düşmən eləyə bilər. Düşmən də elədi təxribatı ayın 12-sində. Məncə, ondan sonra baş verənlər anlaşılmazlıqlardır. İstisna eləmirəm ki, ölkənin daxilində düşmən elementləri var. İstisna eləmirəm ki, onların təxribat niyyətləri də dura bilər bu məsələnin arxasında. Deməli, sizin aparılan təbliğat təhtəli şorunuza elə çöküb ki, siz bu boyda böyük hadisələr arasında təxribat ifadəsini seçib, xoşa gəlməyən hadisələri səciyyələndirmək istəyirsiniz. Məncə, Azərbaycan tarixinin son 30 ilində görmədiyimiz hadisələrə şahid etmişik. Mənim üçün bu xalqın yenidən oyanışıdır. Mənim üçün bu xalqın coşqusudur. Xalqın ayağıda olduğunun nümayişidir. Xalqın torpaqlarına sahib çıxdığının göstərisidir. Məncə bu xalqın şəhidinə sahib çıxdığının göstərisidir. Məncə bu dünya Azərbaycanlılarının birinin nümunəsidir. Belə şey mən yadıma gəlmir ki, ən azı son 32 illik tarixdə xalq bu qədər həmrəy, bu qədər mütəşəkkil, bu qədər eyni hədəfə döyən olsun. Mən sevinirəm ki, xalqın bütün təbəqələri, bəzi hallarda iqtidardan kənar, iqtidarın bəzi hərəkətlərindən kənar, ümumilikdə demək istəmirəm. Xalq bütövlükdə biri nümayiş elətdirdi, düşmənə nifrət nümayiş elətdirdi və torpaqlarına sahib çıxmaq istəyini göstərdi. Bunun üzərində qurmaq lazımdır müsahibələri, fikir mübadiləsini, danışıqları. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir dəfə səhrada gedərkən yanındakı sahabələri ilə bir heyvan cəsədi görürlər. Bu heyvan cəsədin yanından ötüşüb keçirlər. Yanındakı sahabələri diksinir onun eybəcəriyindən, üfunətindən. Peyğəmbər burada deyir ki, hətta gördünüz o heyvanın, ölmüş heyvanın nə gözəl dişləri var idi. İnsanın niyyətindən asılıdır hadisələrə verdiyi qiymət. Xoş niyyətli insanlar ən çirkin şeylərdə müsbət məqamları görürlər. Bəd niyyətli insanlar ən böyük hadisələrdə pis niyyətlər axtarırlar. Bəs bu Milli Məclisə girmək nə adı olmalı? Mən bu dəqiqə deyəcəm onu. Heç narahat olmayın. Hər bir şeyin adı və qiyməti var. Bunu eksklüziv olaraq siz üçün deyəcəm. Deməli, o boydan hadisə baş verir. Azərbaycanın son 30 illik tarixində Azərbaycan cəmiyyəti kükürür. Düşmənə, şəhidinə sahib çıxdığını göstərir. Dünya üzrə yayılmış azərbaycanlılar harada olmasında nasıl olmayaraq Azərbaycan deyib hayqırırlar, Qarabağ deyib hayqırırlar. Bunu aparıb bir fiziyoloji tələbat səviyyəsinə endirmək yanlışdır. Mən deyim sənə baş verib. İnsanlar 4 saat, 5 saat meydanda qalıblar, tuvalet axtarıblar, tuvaleti parlamentin içində tapıblar. O sual olunur ki, mən başqa səbəb görmürəm. Əgər dövlət çevrilişi cəhdi olmuş olsaydı, təşəbbüsü olmuş olsaydı, niyə televiziya yox, boş binəyə hücum edirlər? Birincisi, orada hücum faktı yoxdur. Olmuş olsaydı hökumətin əlində, oranın dörd bir yanı çəkiliş aparılan yerdir. Bir video lent qoyarlar ortaya, bir video görüntü olar, şüşə qırıqları göstərərdilər, qapı sınıqları göstərərdilər, nəyinsə sınıqlarını göstərərdilər. Mən hesab edirəm ki, insanlar o meydanda 4 saat, 5 saat olduqdan sonra bunların təbii fiziyoloji tələbatları olub. Və çox təəssüf ki, həmin fiziyoloji tələbat yerini parlamentin içində axtarırlar. Parlamentin əslində Azərbaycanda başqa təyinatlar olmalıdır. Biz həmin günü gördük ki, insanlar o binaya yalnız onun üçün giriblər. Boş binada nə çevriliş cəhdi ola bilər? Hansı çevriliş cəhdi ola bilər? İnsanlar sual eləmək lazımdır ki, o qapıları onlar üçün kim açmışdı? Sual eləmək lazımdır ki, o boyda polis qüvvələri var idi orada. Niyə binanın qarşısına içinə girməyə mane olmadılar? Niyə? Orada pləkənin üzərində, girmə yerində də, yəni parlamentin binasının qapısına yaxın yerdə,
çok kiçik meydança var. Orada ola bilər 1000 nəfər adam toplansın. 60 min, 70 min adamı tənzimləyən polis 1000 nəfərlə bacara bilmədi. Suallar çoxdur, müəmmalar çoxdur. Mən yenə də deyirəm, məntiqli olardı ki, əgər çevriliş təşəbbüsü olmuş olsaydı, əgər meydandakıların niyyəti Allah-u Ekber qışqırıb nəyisə tutmaq idisa, niyə Müdafiə Nazirliyinin binasına hücum eləmirlər? Niyə parlamentin binası ilə bitişi demək olar ki, 10 metr məsafədə olan televiziya hücum eləmirlər? Dünyanın hansı yerində görürsən ki, çevrilişlər, inqilablar boş binalardan başlasın, televiziyalardan deyil. Boş söhbətdir, heç bir çevriliş cəhdi olmayıb, insanların fiziyoloji tələbatlarını ödəmək istəyi olub, onun üçün də ən yaxşı yer çox qəribədir ki, parlamentin binasını görüblər. Görkür insanların təhtəli şuurunda parlamentin binası başqa şey yaramır. Çünki orada qəbul olunan qərarlar millətin ziddinə uzun illər və orada oturan adamlar xalq tərəfindən seçilməmiş adamlardır. İnsanlar da o binanı elə o fiziyoloji tələbat ödəmək üçün yer kimi görüb, gediblər, giriblər tuvaleta, sonra çıxıblar oradan. Nə var burada qeyri-adi? Neyiniblər? Buna cinayət deyirlər. Buna çevriliş deyirlər. Deməli, insanların, 70 min insanın Qarabağ istəyib, qoyulub kənara, bu xırda bir qanqaraçılığa, xırda bir hadisəyə, xırda bir təxribata, təxribatçı şəxslərin törətdiklərinə bu qiymət verilir. Bu qiymət deməli, 300-200-100 nəfər adamın, lap tutalım ki, 5-ci kolonun bir 50 nəfər adamı olub orada. Bunlar təxribata təşəbbüs göstərə bilər. Bəs 70 min elədikləri haradadır? 70 minin torpaq istəyi sonra yekunda görmədik ki, 150 nəfərlə qiymətləndirildi. İstəyizə ilə. Bütün, 150 nəfər olardı mı? Bütün erməni mətbuatı da yazdı ki, Azərbaycanda torpaq istəyən 150 nəfər adam yoxdur. Bunu prezidentin dilindən mötəbər ifadə kimi qəbul elədilər. Siz inanırsınız bu rəqəmə? Təbii ki, deyil. Mən necə buna inana bilərəm ki, 12-si gecə Tovuza minlərlə Azərbaycanın axışıb bölgələrdən. Minlərlə. Bunu görməməyim olar? Bir gün sonra Qobudan minlərlə insan küçəyə çıxdı, yürüş elədi Qarabağa doğru. Bunu görməmək olar. Səhəri gün bizim Şəhidlər Xiyabanın qarşısında könüllü sürətdə insanlar 60 min, 70 min nəfər təşkil olunmadan gəldilər. Bunu necə görməmək olar? Əksəriyyətdə gənclər. Əksəriyyətdə də gənclər. 150 nəfər dedilər, səhər Faiq Ağayev getdi, ərzə yazdı səhər. Bu da səfərbəri. Faiq Ağayev müdafiə edəcək Azərbaycanı. Yoxsa nazirin ki oğlu müdafiə edəcək. Bəlkə rüşvətxor başına şey bu Abşeron rayonu icra başçısı kimi müdafiə edəcək Azərbaycanı. Bu da səfərbərlik. Mənim qavramımda səfərbərlik həmin gün Şəhidlər Xiyabanının qarşısında oldu. Səfərbərlik aksiyası Tovuzda insanların axını idi. Səfərbərlik aksiyası Qobudan insanların qalxması idi. Bu da səfərbərlik. Bu da insanların daxildə hayqırtısı. Mən özümü prezidentə göstərəcəm deyibəm. Gedib ərizə yazmaq. Haçandan səfərbərlik aksiyası oldu? Başqa tərəfi var məsələnin. Bu cür məsələlər hüquqi yolla tənzimlənməlidir. Haçan Azərbaycanda səfərbərlik elan olundu? Mən niyə gedib vankomatda, hərbi komissarlıqda imza atmalıyam sənədə? Prezident müharibə elan eləsin, səfərbərlik ölkə üzrə təyin olunsun, hamımız gedib ərizə yazaq. Hüquqi bazı yoxdursa, hüquqi müstəvi yoxdursa, yerdə qalan şovdur, yerdə qalan göstəridir. Nəyi göstərir, kimi göstərir özümüzü? Göstəri dövdü, bax, Quebec'də olanlar, göstəri deyildi Londonda baş verənlər, Brüsseldə baş verənlər, Almanyanın şəhərində baş verənlər, Futsidi'də baş verənlər, Sankt Peterburgun bazarında baş verənlər, bunlar idi səmimi təbii olan, sövqü təbii olan. Təbrizdə, Urmiyada, İstanbulda, Bakıda, Ucarda, başqa yerlərimizdə, başqa şəhərlərimizdə baş verənlər. Bəs hardan edir bu 150? Mən onu deyə bilmərəm. Mən onu deyə bilir ki, səhv məlumat edirəm. Yox, mən məlumat lazım deyil ki, mən siyasətçiyəm. Mən görəm meydana 60 min, 70 min adam hansı şüarlarla gəlib. Himni ifa eləyir, mübariz çağırır, şəhidlər ölməz, vətən bölünməz deyir. Budur, səfərbərlik budur. Mən bunu necə görməyə bilərəm? Necə görməyə bilərəm mən bunu? O qalır niyyət məsələsində. Mən bayaq səhrada cəsədə ölmüş heyvan nümunəsindən dedim. Peyğəmbərimiz dedi ki, onun gözəl dişləri vardı. O üfunətin, o çirkabın içərisində ən gözəlini seçdi dedi. Qalanlarını görməzdən gəldi. Əslində, bu siyasi liderin vəsvəsi millətin negativi də olar, yaxşısı da olar. Bizim millətin yaxşısı
qat-qat negativindən üstündür. Sən yaxşıları qoy kənara, görməzdən gəl, sonra bir aşağılayıcı formada erməniyə silah verən kimi, ki 150 nəfər Azərbaycanda döyüşməyə hazır olan adam var deyib, ermənilər bütün başlıqlarda, bütün dünya mətbuatında bunu çıxarıb bayraq eləsinlər kimi. Sosial şəbəkələrdə bu bəyanat yanlış bəyanatdır. Mən prezidenti yaraşdırmıram, Ali Başkomandanın dediyi sözdür bu söz. Deməli olduğu sözdür bu. O deməli, o məhz meydana gəlməli idi orada, meydana çıxmalı idi. Meydana çıxıb xalqına sahibli eləməli idi. Xalqına göstərtməli idi ki, o xalqla bir yerdədir. Hansı siyasi lider, hansı ölkə başçısı bu fürsətdən imtina eləyər? Niyə imtina olunmalı idi? Niyə xalq orada başsız qalmalı idi? Niyə xalqa sahibli eləməməli idi bu hökumət? Prezident gəlmədi, başa düşdü. Bunun əsabələri harada idi? Harada idi parlamentin rəhbəri? Harada idi hökumətin başçısı? Harada idi deputatlar, saxta, qeyri-adekvat deputatlar? Harada idi bunlar? Harada idi prezident aparatının şöbə müdürləri? Harada idi hakim partiyanın rəhbəri? Niyə yox idilər bunlar? Göstərişlə də vətənpərvəri yollar. Hamısı gözləyirdi ki, prezident ora gəlsə, dördünlə çapıb gələcəkdilər ora. Budur bunların vətənpərvəri. Prezidentin əsrafının vətənpərvəri budur. Prezident deyib ki, gedin ərzə yazın, sıraya düzülüblər ərzə yazmağa. Vətənpərvər olublar prezidentin sözündən sonra. Prezidentin sözü ilə vətənpərvər olan, prezidentin sözü ilə də düşmən olacaq da bu millətə. Əgər elə niyyəti olmuş olsa prezidentin. Bu mövqe yanlışdır. Yəni insanlar, Azərbaycan rəhbəriyində olan insanlar dövlətə deyil, millətə deyil, onları ora təyin eləyən, yal verən, yaşadan, başlarına tumar çəkən, yemləyən adama istahiş eləyirlər. Bax, budur bütpərəsti, budur yanlış. Ona görə Azərbaycan dövləti torpaqlarını azad eləyə bilmir. Ona görə Azərbaycan dövlətini yönləndirən adamlar xalqı duya bilmirlər.